Hazırda müəllimlərin işə qəbulu üzrə keçirilən imtahanlarla əlaqədar olaraq ölkədəki bütün orta məktəblərdə vakant yerlərin müəyyənləşdirilməsi üçün müvafiq işlər aparılır. Bunu Təhsil Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında dedi. Artıq iyul ayının 8-dən başlayaraq Azərbaycanda mərkəzləşmiş müəllimlərin işə qəbul imtahanları keçirilir. Bu illəri ümumilikdə elektron ərizə ilə qeyd edilən müəllimlərin sayı 56.000-dən yuxarı olmuşdur. Bu, bütün öncəki illəri biz müqayisə edəndə bu rekord bir göstəricidir və həmin imtahanların iyul ayının 24-dünə kimi həyata keçirməsi planlaşdırılır. Bu, işə qəbul mərhələsinin birinci, ən geniş, ən mühüm mərhələsidir, belə demək olarsa. Burada gündə orta hesabla 3200-ə yaxın müəllim imtahanlarda iştirak edir və demək olar ki, bütün ixtisaslarla bağlı namizədlərin sayı kifayət qədər çoxdur.